Sağ ol dostlar. Bugün Babil'in Envar İnsan Şahlığı nöbetli üstüyle karşımızda. Babil'e kızıl selamızı. Burada borç alma ve borç verme münasibetlerinden söhbət aparacak. Video çekmemişten de bak, kanala abone olmağı ve bildirişleri açmağı unutmayın. Demek dediğimiz gibi, mövzumuz borç alma ve borç vermeydi. Siz de eğer çok borç alan veya çok borç veren bir insansınızsa, bu mövzu sizin için çok faydalı olacaktır. Biz bu mövzumuzda Rodan adlı bir xəncər ustasını mükafat olarak aldığı 50 qızılı necə işletmək istədiyini öyrənəcək və yaxud da kimə borç vermək istədiyini de deyə bilərik buna. Rodan xəncərləri düzəldib krala təhvil verir və kral həmin xəncərin uzunları bəndiyinə görə ona 50 qızıl mükafat verir. Rodanın bu ömrü boyu bir yeri toplaya bilməyəcək bir məbləğdir. Rodan gün boyunca müxtəlif şəxslərlə qarşılaşır və həmin şəxslər rolunun o qızılı almağı onu işletməyə təşkil edir. Ama Rodan kimi borç vereceğini veya da vermek istedik istemediği bu arasında kararsızdır. Onlardan biri de onun bazısıdır. Bazısı Rodan'dan kızılları istiyor ki, onun hayat yoldaşı kızılları tacir olma için istifadə etsin. Ama Rodan bilir ki, o kızılları ona geri qayıtmayacak. Bazısına ise yok deyilmir. Demeli, burada artık Rodan'ın kararsızlığı meydana çıxır. Ne edeceğini bilmediğine göre Maton adlı kızıl sərəmçisi kızıl sərəmçisinə yaxınlaşır. Ondan ne edeceğini soruşur. Maton Rodan'ın köylə dostudur. Ona bu arada məlumat vermek istediğini bildirir. O bu arada köylüdür. Rodan Maton'a yaxınlaşdığı da bazısının ona borç istediğini yerizdə digər bütün şəxslərin qarşılaşan bütün şəxslərin ondan həmin əlli qızılı borç istediğini deyir. Onlar müxtəlif İşler təşkil edirlər, ona yüksək gəlirlər təşkil edirlər. Həmçinin bazısı da bu qızılla əlinin tacir olacağını, Babil'in var insanlarının biri olacağını deyir. Rodan isə qızılı ona verib verməyəcəyini bilmir. Maton ona çox sözü bir rekay ilə cavab verir. Deməli, bir nəfər şəxs heyvanların dilindən yaxşı başa düşür və onun tövbəsində bir öküz və bir uzunluğa var. Heyvanlar dilinden başa düştüğüne göre bir gece onların söhbətinə şahid olur. Öküz uzunluğa deyir ki, gün ərzində bəld artır və ayaqları çox yorulub, artıq bəld arda bilməyəcək. Uzunluğa isə bildirir ki, sabah səni almağa gəldiklərində sən yıxıl yerə, özünü yorğunluğa, xəstəliyə vur, onlar isə səni aparmasınlar. Uzunluğun bu məsələdinə qulaqsan öküz, sabahsı gün nöşər onu aparmağa gəldikdə özünü xəstəliyə vurur, ayağa durmur. Nöşər isə tez ağanın yanına qaçır və vəziyyət tezrə edir. Ağa isə ona söhbətdə aşıb tanış şahid olduğuna görə deyir ki, öküzü qoy qalsın orada, uzunluğa götürmüş vələ onunla sürdür bütün sahəni. Uzunluğa vələ qoşurlar, bütün sahəni məcbur sürməli olur. Beləliklə də axşam evə çox yorğun gəlir. Tövbədə öküz onu gördükdə, vəziyyəti gördükdə nə baş verdiyini soruşur. Uzunqulaq isə bildirir ki, baxmayaraq ki, onlar dostu, artıq onun işlərinə qarışmayacaq. Bundan sonra onun əziyyət çəkməyi Uzunqulaqın vəcinə deyil. Rodan söhbətdən heç nə başa düşə bilmir. Matondan nə demək istədiyini soruşduqda Maton bildirir ki, əgər bazısına kömək etmək istəyirsə, onun yükünü öz üstünə götürərək etməsin. Necə ki, uzunluğa öküzə kömək etmək istəyir, onun yükünü öz üstünə götürür. Beləliklə də sabahsı günü uzunluğa yorulmuş olur, tövbəyə çox pis vəziyyətdə gəlmiş olur. Eləcə də Rodan bazısının yükünü öz üstünə götürməməlidir, ona çıxış yolu göstərməlidir bu barədə. Bu bizim Matondan aldığımız iş məsələdir. Rodan hələ də sualdan cavab tapa bilmədiyini deyir. Ondan əlavə məsləhət almaq istəyir. Bu yerdə Maton öz əmanətlər sandığını yaxına gətirir. Həmin əmanətlər sandığını aslında orada çox bağlı əşyalar, daş-qaşlar, boyunbağlar, qolbağlar məsələ olduğunu görür. Bunun nə demək olduğunu ondan soruşur. Maton deyir ki, bunlar onun borç verdiyi şəxslərin əmanət olaraq qoyduğu əşyalar. Həmin əşyalar, əgər borç verdiyi şəxslə borçlarını vaxtında qaytara bilirsə, onları təqib edilir, əgər qaytara bilmirsə, əmanət verilən əşyalar onda əbədi olaraq qalır. Belə əşyalardan biri çox bağlı bir boyunbağı idi. Maton bilir
birinci gol bağı onun dostunun həyat yoldaşı məxsusdur. Dostunun həyat yoldaşı isə Babildə deyil, başqa bir şəhərdəndir. Baxalaya sürməyə xoşlayır. Müxtəlif daşqaşlar, baltalar, geyimlər, çetnoxom hadislərində olmağı xoşlayır. Beləliklə də dostunun bir müddət sonra bütün əlində olan sərvət çıxır. Onlar matona yaxınlaşır, bunun qarşılığında boyunbağı qoyaraq borc istəyirlər. Həmin boyunbağını qoyurlar, borc istəyirlər, amma müəyyən bir müddət keçdikdən sonra onların arasındakı münasibət pisləşməyə başlayır. Dostu ilə həyat yoldaşı münaqişələr edirlər. Belə bir münaqişədə dostu həyat yoldaşına deyir ki, xəncəri götür, sans mənim ürəyimə. Bunu qəzəblə deməyə baxmayaraq, onun həyat yoldaşı xəncəri onun ürəyinə sancır və onu öldürür. Daha sonra peşmançılığı çəkir və özünü də Fərat çayına atıb öldürür. Əmanət isə əbədi olaraq matonda qalmış olur. Maton burada bizə növbəti dərs verir. Hisslərimizlə hərəkət etmək bizə pul qazandırmayacaq, pulumuzu itirəcək. İtirəcək əmanətləri. Hisslərimizi pul qazanma söhbətlərinə və borc vermə söhbətlərinə qatmamalıyıq. Matonun bizə verdiyi növbəti dərs budur. Növbəti bir bağlayışı göstərim. Bağlayışı üzüşdür. Xüsusi hazırlanmış bir üzüşdür və həmin üzüyün sahibinin tezliklə borcunu qaytarıb üzüyünü geri almaq istədiyinə əvəzli olduğunu bildirir. O bildirir ki, Babildə bağlı xalçalar var, amma borc alan şəxs tacirdir. O necə bir tacirdir? Deməli, əvvəllər əkin üçün işləri məşğul olub. Tarlasında baş verən qıtlıq səbəbiylə çərçələr onun məhsulunu yeyib. O gəlir bu şəxsdən borc alır. Borcunun qarşılığında isə müəyyən bir əşya qoyur. Daha sonra məhsulu bar verdikdə borcunu qaytarıb əşyasını geri götürür və sərfəli olduğu üçün növbəti dəfələr də gəlməyə başlayır. Borc götürür. Bu dəfə isə uzaq diyarlarda keçilərin olduğunu bildirir və bu keçilərin xəzlərinin dərlərinin çox gözəl olduğunu, onlarda müxtəlif bəzək əşyaları, həmçinin xalçalar hazırlanacağını, bu xalçaların isə Babilin ən yaxşı xalçaları olacağını bildirir. Belə işlədə oradan borc ala bilir, həmin keçiləri alıb gətirir, onlardan qazanc əldə etdikcə də borcunu geri qaytarır və bildirir ki, o şəxs yaxında borcunu tamamilə qaytaracaq, əmanətini isə geri götürəcək. Ondan maraqlı olur ki, görəsən, bütün şəxslər belə borcunu tez qaytara bilir, yoxsa müəyyən bir problemlər yarana bilir ki, borc alınan şəxslər borclarını qaytara bilməsin. Maton isə bildirir ki, hamısı yox, bu dostu borcunu vaxtında qaytara bilir, onun qarşında əmanətini verəcək. Amma başqa bir əşya göstərir, burada qolbağdan söhbət gedir, həmin qolbağ, bağlı bir qolbağdır, onu yaşlı bir qadın götürüb, daha doğrusu sonra borc verib, onun qarşında borc götürüb. O, yenə də digər insanlar kimi oğlunun Babilin ən varlı insanı olacağını, tacir olacağını deyir. Amma oğlu pulu götürdükdən sonra, qızılları götürdükdən sonra bir nəfər şəxs də ortalığı edir. O şəxs isə onu aldadır, qurulatı olur. Beləliklə də pul batmış olur, oğlu isə borcu qaytara bilmir. Amma Maton bildirir ki, borcunu qaytara bilməsə belə, bu əşya müəyyən bir müddət onda qalacaq, ta ki, borcunu qaytarana qədər. Bu da bizə növbəti bir dərs olmuş olur. Əgər həmin verdiyi pul, matonun həmin qadına verdiyi pul işdən bilməyən və tez-tez aldanan insanlara verilibsə, bu pulla bizə geri qayıtmayacaq. Bu da bizim matonun aldığımız növbəti bir dərsdir. Daha sonra Rodan sandığından başqa bir əşyanı götürür. Dəyərli bir əşya olmasa, düyünlənmiş iplər idi. Düyünlənmiş iplər bir o qədər dəyərli görünməsə belə, onları tacir olan bir şəxs vermişdi. Maton bu yerdə bildirir ki, tacirlərə pul verməkdən həmişə könüllüdür. Çünki tacirlər qazanırlar və qürurlu insanlardırlar. Borçlarını tez müddətdə qaytarmaq üçün həvəsli yanaşırlar. Onlara tez-tez borç verməyə də Matonun özü həvəsli yanaşır. Buna görə də onların qoyduğu, əmanət üçün qoyduğu əşyaların bir o qədər əhəmiyyəti yoxdur. Çünki onlar borclarını qaytara bilən şəxslərdir. Deməli, daha güvənilən şəxslərə də borc vermək burada ən etibarlı yollardan biridir. Bu isə borc barədə bizim növbəti aldığımız dərsdir. Bir sonraki
Məsləhətdə isə bahalı bir əşya borc qoymuş atadan söhbət gedir. Bu ata öz oğlunun müxtəlif qazanc şərtinə sahələrlə məşğul olacağını bildirir, amma oğlu həmin sahələrə yönəlsə də əvvəllər çox pul qazana bilir. Daha sonra isə cavan olduğuna görə o pulları daha çox gəlir gətirəcəyinə inandığı üçün müxtəlif sahələrə yönləndirmək istəyir. Baxmayaraq ki, bu sahələr artıq ona gəlir gətirən sahələr deyildir. O bütün sərvətini o yollarda itirmiş olur və biz buradan növbəti dərsimizi alırıq. Bir sahə bizə yüksək gəlir gətirəcəyini vəd edirsə, o sahədən də uzaq durmalıyıq. Pul bir anın içində milyonlara çata bilməz. Onun üçün müəyyən bir zaman keçməlidir. Biz ondan puldan pul qazanacaqsa, onu işlədərək pul qazanmalıyıq. Bir anda heç bir pul bizə milyonlar gətirə bilməyəcək. Bu da bizim aldığımız növbəti dərs. Amma Rodan bildirir ki, baxmayaraq ki, onun verdiyi məsləhətlər çox yaxşıdır. Hələ də sualına cavab tapa bilməyib. Bacısına bu pulu borc verməlidir, yoxsa verməlidir. Maton soruşur ki, sən neçə ildə işləyirsən, 3 il olduğunu bildirir. Bəs bu 3 il ərzində nə qədər pul yığa bilmirsən? O da ki, 3 qızıl yığa bildiyindir. 3 qızıl isə onun hər il boğazından kəsdiyi, özünə almadığı şeylər nəticəsində yığılmış pullardır. Həmin hər ilə düşən bir qızıl deməkdir. Belə ki, 50 qızılı olduğuna görə də bu, onun 50 ilə əziyyət çəkməyi deməkdir. Maton bildirir ki, sən növbəti 50 ilə ərzində əziyyət çəkməliydin ki, bu qədər qızılı bir yerə yığa biləsin. Elədirsə, sən bacına həmin 50 qızılı borc verib, onun həyat yoldaşının tacir olmağını yoxlamağına icazə verərsən, yoxsa yox. Rodan isə deyir ki, buna icazə verə bilməz. Təbii ki, onun bacısının əri bunu cəhd edəcək, yoxlayacaqsa və həmin sahədə pul qazana bilməyəcəksə, 50 qızılı orada itirməyin mənası yox. Hümmət onu da bildirir ki, əgər sən həmin pulu itirəcək şəxslara verirsənsə və yaxud da ondan pul gətirə bilməyən şəxslara verirsənsə, elədirsə həmin pulu öz kefdamağına xərcləməyin daha yaxşı olardı ki, nəyin ki, borc verməyin yaxşı olardı. Amma sənə məsləhət edə bilərəm ki, sən bacının ərinə bildirəsən ki, yaxın müddətdə matona, yəni mənə sərfəli bir plan təqdim etsin, pul almaq və pulu geri qaytarmaq barədə, mən isə ona borc verə bilim. Rodan bu fikirlə razılaşır və Maton ona sonuncu bir məsləhət verir. Deyir ki, həmin əmanə sandığının qapağının iç tərəfini oxu. Qapağın iç tərəfində belə bir cümlə yazılıb. Maton deyir ki, bu həm borc alan şəxs üçün keçərli bir cümlədir, həm də borc verən şəxs üçün. Cümlə isə belədir. Az diqqət, böyük bir peşmançılığa yol açar. Deməli, borc verərkən də, borc alarkən də fikir verməli olduğumuz əsas yön böyük bir diqqət göstərməkdir. Borc verdiyimiz və yaxud da borc aldığımız şəxsə. Əslində, borc verdiyimiz şəxsə diqqət etməyimiz daha yaxşıdır bizim üçün. Nəyə ki, borc aldığımız şəxs, borc aldığımız şəxs onsuz da tələbatımıza görə borc alır. Yəni, əgər pulu qazandıra biləcəksə, işləyə biləcəksə, o halda borc alır. Yoxsa şəxsi tələbatlar üçün borc alırsa, bu pulu işlətməyəcək borcu bir vəziyyətli düşüncə olacaq. Ona görə də borc verdiyimiz halda borc verdiyimiz şəxsə diqqət yetirməliyik. Onun necə bir insan olduğuna, pulu necə xərclədiyinə, lazımsız yerlərə sərf edib etmədiyinə, oradakı məsələlər kimi işdən başı çıxıb çıxmadığına və s. hallara diqqət yetirməliyik. Borc verərkən də borc alarkən də. Amma əsasən də borc verən şəxsi isə biz, o halda borc verdiyimiz şəxsi necə bir insan olduğuna mütləq fikir verməliyik bizim borcumuzu qaytarmadığına. Ondan əmanət olaraq götürdüyümüz əşyan isə bizim borcumuzu, verdiyimiz borcun qarşılığı olub ola bilməyəcəyinə, o borcu qarşılaya bilməyəcəyinə fikir verməliyik. Bu, bizim borc kriteriyamızın əsas istiqamətidir. Deməli, borc barədə öyrəndiklərimiz bu qədər, borc vermək və borc almaq barədə. Amma biz özümüzü burada, bu kitab əsasında borc verən şəxs kimi nəzərdə tutduğumuza görə dediyimiz qaydalar rəyət etməliyik. Borc verdiyimiz şəxsə diqqət etməliyik. Az diqqət çox böyük peşmançılığa yol açır.